Kimsə almanların formasında qartal var deyirmi? Fransızların formasında xoruz var. Niyə xoruzlanırsan deyirmi? Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan milli komandanın futbolçusu Merih Demiral'ın UEFA tərəfindən cəzalandırılmasına reaksiya verərkən belə deyib. Bildirib ki, Merih orada bu görüntü ilə həyəcanını nümayiş etdirib. Qeyd edək ki, Merih Demiral Almaniyada keçirilən Avro 2024-də Avstriyaya 2-1 hesabı ilə qalib gəldikləri 8-1 final maçında bozqurd işarəsi göstərib. Almaniyanın tələbi ilə araşdırmalara başlayan UEFA 26 yaşlı müdafiəçini 2 oyunluq diskvalifikasiya edib. Türkiyə Futbol Federasiyası da məsələ ilə bağlı idman arbitraj məhkəməsinə müraciət edəcək. Məlumat üçün bildirək ki, Ay Ulduzlular iyulun 6-sında Avro 2024-ün 4-1 finalında Niderlandla üz-üzə gələcək.